Ceyranbatan qəsəbəsində yerləşən şəhid İsa Məmmədov adına Aşağı Mollu kənd tam orta məktəbində Qubadlı rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatının təşkilatçılığı ilə partiyanın yaranmasının 22 illiyi münasibəti ilə tədbir keçirildi. Tədbiri giriş sözü ilə Qubadlı rayon icra hakimiyyətinin başçısının müavini, Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatının sədri Allahverdi Haqverdiyev açaraq bildirdi ki, Yeni Azərbaycan Partiyası Azərbaycan tarixinin son dərəcə ağır və kəşməkeşli günlərində ölkənin ciddi sınaqlara məruz qaldığı bir dövrdə Azərbaycan ziyalılarının təşəbbüsü və fəal iştirakı ilə yaranıb. Bu zaman Azərbaycanın taleyini düşünən insanlar ölkənin böhrandan çıxara biləcək yeni bir partiya yaratmaq təşəbbüsü ilə çıxış edib. Allahverdi Haqverdiyev çıxışının davamında həmçinin qeyd etdi ki, müstəqil Azərbaycan tarixində öz üzərində böyük tarixi missiya götürən və xalqımızın həyatını mühüm hadisəyə çevrilən Yeni Azərbaycan Partiyası yarandı. Yeni Azərbaycan Partiyası 1992-ci il dekabr ayının 18-də Ədliyyə Nazirliyində qeydiyyata alınıb və Azərbaycanın bütün rayonlarında qısa müddətdə rayon təşkilatları yaradılıb. Natiq çıxışının sonunda qeyd etdi ki, hazırda Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatının 3200-dən çox fəal üzvü var. Daha sonra iştirak edən digər natiqlər də öz fikirlərində Respublikanın və rayonun ictimai siyasi həyatında Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatı hər zaman fəal iştirakı ilə seçilən rayon təşkilatlarından olduğunu vurguladılar. Sonra Yeni Azərbaycan Partiyasının Qubadlı rayon təşkilatının ictimai siyasi həyatında fəal iştirak edən bir qrup Yeni Azərbaycan Partiyası üzvünə fəxri fərmanlar, partiya sıralarını yeni qəbul olunanların bir qrupuna isə üzvlük vəsiqəsi verildi. Tədbirin sonunda Ceyranbatan qəsəbəsində yerləşən şəhid İsa Məmmədov adına Aşağı Mollu kənd tam orta məktəbinin həyətində İdeya İctimai Birliyi tərəfindən həyata keçirilən 1-ci Ümumrespublika Yaşıllaşdırma Marafonu çərçivəsində ağac əkmə kampaniyası təşkil edildi. Akşi Nemətli, Firuzad Gözəlov, Dünya TV.